Azərbaycanda koronavirus infeksiyasının 1200 yeni yoluxma faktı qeydə alınıb, 358 nəfər müalicə olunaraq sağalıb. Nazirlər kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən 9578 analiz nümunələri müsbət çıxmış, 7 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 351825 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 335025 nəfər müalicə olunaraq sağalıb, 5063 nəfər vəfat edib. Aktiv xəstə sayı 11737 nəfərdir. Ölkədə son sutka ərzində 9578, hazırki dövrə də isə 4 milyon 116768 test aparılıb. Moskva şəhərində silahlı hücumda şübhəli bilinərək saxlanılan Rusiyanın Ermənistanlı peşəkar boksçusu Arutyun Avetisyan Pirovskoy rayon məhkəməsinin qərarı ilə həbs edilib. Moskva məhkəməsi onun barəsində həbs qəti imkan tədbirinin seçilməsinə dair qərar qəbul edib. Qeyd etdik ki, Arutyun Avetisyan paytaxt Moskvada silahlı hücumda şübhəli bilinərək saxlanılıb. Hücum avqustun 4-də Stalavarov küçəsində kafelərdən birinin ətrafında olub. Avetisyan və daha bir neçə nəfər Moskva sakininin də küllü miqdarda pulun olduğunu ləyərək qabaqçıdan cinayət əməli planlaşdırmaqla ona hücum ediblər. Avqustun 4-də Staloverov küçəsində bir neçə şəxsi tapancox şarp predmetlə hədəliyərək kişinin 900.000 rublunu qoradıb ediblər. Bundan sonra hadisə yerindən qaçaraq gizləniblər. Bir gün sonra cinayətkarlar polis tərəfindən saxlanılıb. Türkiyənin Muğla vilayətinin Kızılpunar bölgəsində yerləşən Dalaman hava limanı yaxınlığında mişəli ərazidə yanğın baş verib. Bölgeyə çox sayda yanğın söndürən maşın və helikopterlər cəlb olunub. Hazırda havadan və quru dan yanğının söndürülməsi işləri davam edir. Alovların hava limanı və yaşayış ərazilərinə yayılmaması üçün qabaqlayıcı tədbirlər görülür.